Yoldaşım səhər-səhər işə gedən zaman üç dənə it cumdu, yoldaşımı aşırıb, burnunu qopardıb yedi. Sonra o yolla keçən maşınlardan biri, Allah kömək olsun, kimsə biri saxlayıb, gördü ki, huşsuz halda qanın içində yerə yıxıldı. Götürüb maşınına qoyub aparıb getdi xəstəxanaya. Xəstəxanada ilk təcili yardımı köməklik eləyibdilər. Sonra bizə zəng vurub deyibdilər, yoldaşın ağırdır, it tutubdu, gəlin Valensiya. Səhər 11 idi, işə girdim. O yolun elə bil ki, qabağında 3 dənə it qabağıma çıxdı. Mən nə qədər müdaxilə elədim, gücüm çatdıramadım. Biri məni yıxdı yerə, o birisi də burnumu dişlədi. Daha o yadıma gəldi, ondan sonra yadıma heç nə gəlmir. Huşu itirdin. Bəli. Ne oldu sonra? Sonra bir də ayıldım ki, xəstəxanadayam. Ağrılarım çox olur, səhərə kimi yatamıram. Burnum çox ağrıyır, nəfəs alamıram. Boğulma gəlir. Nə bilim, birdən özümdən geyirəm. Bir dəfə də qan axmam oldu, apardılar, tikiş vurdular, yenə xeyir olmadı.